Görün necə gözəl kombin etmişik sizlər üçün. İşinizi rahatlaşdırırıq xanımlar. Bir dənə Instagramda screen eləyirsiniz. Gəlirsiniz, eynən belə bu modelləri ayrı-ayrılıqda satışdadır, amma dəst formasını alırsınız rahat şəkildə və indi qiymətlərini də qeyd eləyəcəm. Qiymətləri sizi şoka salacaq. Hər ikisi kətan material olub. Ayrı-ayrılıqda satışda olan bu modelimizin, bax bu lentiçkanı bura şalvarın belindən çıxdı, belə bağlamışıq ki, dizaynı fərqli görünsün. Şalvarın qiyməti 22 manatdır, koftanın qiyməti isə 11 manatdır. Yəni 33 manata bu formada komplekt dəstini əldə edə bilərsiniz. Və belə bir ayaqqabı çeşidimiz var ki, rənglərdə var mağazamızda, qiyməti də 35 manatdır. İndi sizə bu modellərin rənglərini göstərəcəm. İlk növbədə başlayıram belə, deməli koftamızın rənglərindən ki, xanımlar, həm belə gördüyünüz fıstıq yaşılı, qara və ağ rəngi ilə əldə edə bilərsiniz. O kətan model şalvarımız hansı ki, artıq ikinci partiyada gəlir və xanımların da çox sevimlisidir. Yan hissəsində cibləri var. Deməli, bej rəngində, qara və belə açıq qəhvəyi rənglərdə əldə edə bilərsiniz və üzərində gördüyünüz tünd göy.